Araz çayı və Qarabağdan daxil olan sular hidroqovşaqda nizamlanaraq Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan İmişli, Saatlı, Sabirabad, Biləsuvar, Cəbrayıl və Cəlilabadda su meliorasiya sistemlərinin istismarı idarəsinə təhvil verilir. Bu prosesi həyata keçirən və 1958-ci ildən Araz çayı üzərində fəaliyyət göstərən Bəhrəmtəpə hidroqovşağı regionun əkin sahələrinin suvarılmasında strateji əhəmiyyətə malikdir. Qeyd olunan idarələr vasitəsilə 6 rayon üzrə ümumilikdə 168.346 hektar əkin sahələrinin su təminatı həyata keçirilir. Bu əkin sahələrinin 51.831 hektarı Saatlı, 3.631 hektarı Sabirabad, 49.629 hektarı İmişli, 49.983 hektarı Biləsuvar, 4.112 hektarı Cəbrayıl və 9.160 hektarı Cəlilabad rayonlarının əkin sahələridir. Ümumiyyətlə, Bəhrəmtəpə hidroqovşağından cari ilin 7 ay ərzində Araz çayından 1812 milyon kubmetr, Qarabağ kanalından isə 334 milyon kubmetr su daxil olmuşdur ki, həmin suların da 565 milyon kubmetri Saatlı Sabirabad, 277 milyon kubmetri İmişli, 248 milyon kubmetri isə Biləsuvar, Cəlilabad və Cəbrayıl rayonlarına verilmişdir. Torpaqların meliorativ vəziyyətini yaxşılaşdırmaq və sudan səmərəli istifadə etmək məqsədi ilə 2020-ci ildən Bəhrəmtəpə hidroqovşağında yenidən qurma işlərinə başlanılıb. Layihə çərçivəsində su doldurucu hissədə betonlama işləri artıq başa çatıb. Hazırda Araz çayının aşağı biyeftində ötürülən suların enerjisini söndürmək və qurğuların təhlükəsizliyini təmin etmək üçün qoruyucu betonlama işləri yekunlaşmaq üzrədir. Suyun təzyiqinin aşağı salınması üçün fiksator quraşdırılmış, Araz çayının su durultusunda betonlama işləri aparılmış, Araz çayının sol sahilində sahil bərkitmə işləri görülmüş, yəni betonlama işləri aparılmış. Yəni hal-hazırda da işlər davam etdirilir. Mərhələli şəkildə hidroqovşaqda 100 tonluq və 15 tonluq kranları hərəkətə gətirən elektrik mühərriklərinin, metal məhəccərlərin, bəndin, su durulducunun və magistral kanallarının, nizamlayıcı qapılarının təmiri, işıqlanma sisteminin təmiri və naqillərin, ümumiyyətlə elektrik naqillərinin dəyişdirilməsi işləri görüləcəkdir. Yenidən qurma işləri tam yekunlaşdıqdan sonra hidroqovşaq müasir su ölçücü cihazları ilə təsis olunaraq avtomatlaşdırılmış sistemlə idarə ediləcək. Bu da suyun dəqiq bölüşdürülməsini təmin edəcək. Layihə çərçivəsində bütün işlərin 2027-ci ilin may ayında başa çatması planlaşdırılır.